İranda hükümetin məhsə əmini etirazlarından sonra məcburən ləğv etdiyi hicab qanunvericiliyinin icrasına nəzarət edən əxlaq polisi patrollarının bərpa ediləcəyi deyilir. Polis sözcüsü Səid Montazerul Mehdi bildirib ki, patrol qeyri-adi geyimlər geyənlərə və normaları pozanlara qarşı sərt davranacaq. Artıq bir neçə şəhərdə polis maşınlarının patrol xidməti çəkməsi barədə görüntülər yayılıb. İranda buna hələlik sözlü etirazlar da davam edir. Aktyor Muhammed Sadiqi bir qadının əxlaq polisi tərəfindən saxlanmasını göstərən videoya cavab olaraq demişdi. Belə bir mənzərə görsəm, qətl belə törədə bilərəm. Aktyor həbs edilib. Tehran Bələdiyyəsinə bağlı qəzetin iddiasına görə ona qarşı insanları polisə qarşı silahdan istifadəyə təşviq etmək ittihamı irəli sürülüb. Ötən ilin sentyabrından İranı bürüyən etiraz aksiyalarında ən az 500 nəfərin həlak olduğu deyilir. Ölkənin ali dini lideri Ayətullah Əli Xameneyinin 90 minə yaxın etirazçını əfv etdiyi deyilsə də, bəzilərinin edam edildiyi, işgəncələrə məruz qaldığı da bildirilir.